Türk millətinin gücünü, varlığını bütün dünyaya təsdiq edən Çanaqqala döyüşləri iradənin, vətən sevgisinin və milli birliyin sarsılmaz təcəssümüdür. Azərbaycan İstiqlal Muzeyində keçirilən Cəbhədən fotolarla Çanaqqala döyüşləri adlı sərgi və panel proqramı da bu şanlı tarixi hadisənin 110 illiyinə həsr olundu. Təqdim olunan arxiv fotoları, sənətli materialları və o dövrə aid vizual görüntülər qonaqlara 1915-ci ilin şərəfli səhifələrini yenidən xatırlatdı. Hatırası için yapılan anıt hemen bizim abidemize çok yakın bir yerde. Boğazın kıyısında. Tədbir çərçivəsində çıxış edən tədqiqatçılar, tarixçilər və hər iki ölkənin nümayəndələri milli kimliyin, qardaşlıq münasibətlərinin qorunmasında bu cür təşəbbüslərin mühüm əhəmiyyətə malik olduğunu vurğuladılar. Çanaqqala döyüşləri mobil muzeyi isə ziyarətçilərə tarixi duymaq, yaşamaq və hiss etmək üçün fürsət verdi. 2020-ci ildən fəaliyyət göstərən bu səyyar muzey sadəcə eksponatları deyil, bir xalqın tarixi yaddaşını, şücaət və iradə ilə formalaşan milli ruhu da özü ilə daşıyır. Mobil müze tırımız Türkiye'yi 2 defa dolaştıktan sonra Balkan coğrafyamızı gittiği gördü. Çok büyük ziyaretçilerimiz oldu, çok kalabalık ziyaretçilerimiz oldu. Bugün de Bakü'deyiz, daha önce Gence'de yine sergilenmişti. Azerbaycan halkı Çanakkale'ye karşı olan ilgisini bir kez daha gösterdi. Muzeydə Çanaqqala döyüşlərinə aid 222 eksponat nümayiş olunur. Geyimlər reproduksiya olsa da silah-sursat həmin dövrə aiddir. 25 oktyabr tarixlərinə qədər Çanaqqala belə desək, muzeyi, həmin mobil muzey ziyarətçilər üçün açıq olacaq. Eyni zamanda da foto sərgidə tamaşaçılar üçün açıq olacaq. Foto sərgidə də Çanaqqala arxivlərindən gətirilmiş 50-yə yaxın foto tamaşaçılar üçün nümayiş olunmaqdadır. Muzeyin bənzərsiz ab-havası onu sadəcə bir sərgi deyil, Çanaqqala ruhunu yaşadan və yayan bir tarixi təbliğat vasitəsinə çevirib. Bu təşəbbüs həm tarixə hörmət, həm də milli yaddaşın ötürülməsi baxımından mühüm əhəmiyyət daşıyır. Arzu Yusif, Novruz Kazımov, Elvin Cəfərov, Mədəniyyət xəbərləri.